Yunus Suresi Mekke'de nazil olmuştur. 109 ayadır. Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Elif Lam Ra. Tilke ayatul kitabil hakim. Elif Lam Ra. Mən hər şeyi görən Allaham. Mənim kitabım həmin bu hərflərdən təşkil olunmuşdur. Amma eyni zamanda möcüzədir. Mənim kitabımın möhkəm və bu cür mütəşabih ayələri vardır. Bu hərflər Allahla onun peyğəmbəri Muhammed sallallahu aleyhi ve alihi ve sellem arasında remzlerdi. Bu sure hikmet öğreden kitabın ayeleridir. Kur'an'ın ya levh-i mehfuzun ayeleridir ki, ilmlere, şer'i hükümlere ve akli bilgilere malikti. أَكَانَ لِلنَّاسِ عَجَبًا أَنْ أَوْحَيْنَا إِلَى رَجُلٍ مِّنْهُمْ أَنْ أَنْذِرِ النَّاسَ وبشر الذين آمنوا أن لهم قدم صدق عند ربهم قال الكافرون إن هذا لساحر مبين. Yoksa insanlara meleklerden ve cinlerden değil, özlerinden olan bir kişiye, insanları küfür, şirk ve fiskden korkut ve iman getirenleri Rabbi yanında onlar için güzel geçmiş, doğru megam ve layıklı mükafatı olması ile müjdele diye vehyetmeyimiz teccüblüdür. Buna göre de kafirler dediler, doğrudan da bu kişi aşkar bir sehirbazdı. İnna Rabbakumu يدبر الأمر ما من شفيع إلا من بعد إذنه ذلكم الله ربكم أَفَلَا تَذَكَّرُونَ. Hakikaten sizin Rabbiniz göyleri ve yeri
6 güne beraber olan bir müddette yahut 6 gece ve gündüzde ya da 6 merhalede yaradan, sonra tahta, güdret ve tedbir tahtına hakim olan Allah'tır. İşi, yaratılış işini daim sebep-netice kanunu esasında idare edir. Dünyanın sebep ve neticeleri arasında onun izni olmadan hiçbir şefaatçi, vasite yoktur. Budur Rabbiniz olan Allah. Buna göre de ona ibadet edin. Hiç öğüt nasihat almırsınız? İleyhi mercu'kum cemi'an. وعد الله حقا إنه يبدأ الخلق ثم يعيده ليجزي الذين آمنوا وعملوا الصالحات والذين كفروا لهم شراب من حميم وعذاب أليم بما كانوا يكفرون. Sizin hamınızın dönüşü ona tərəfdir. Bu Allahın haq və sabit olan vədidir. Həqiqətən, yaradılmışları əvvəldə yaradan və sonra isə onları ömür müddətləri başa çatdıqdan sonra iman gətirən və yaxşı işlər görənləri haq və ədalətlə mükafatlandırmaq üçün özünə tərəf qaytaran odur. Kafirlər üçün küfürlərinin cəzası olaraq qaynar sudan ibarət içki və ağrılı bir əzab vardır. Vəl-ləzî cəaləş-şəmsə ziyəən vəl-qamərə nuran və qaddərəhu mənazilə litə'ləmu ما خلق الله ذلك إلا بالحق يفصل الآيات لقوم يعلمون. Güneşi ışıklı ve ayı güneşin şualarıyla nurlu eden ve illerin, gemeri illerinin sayını ve hesabı, işlerinizin vaktini bilesiniz diye ve onun için yer küresi etrafında fırlanmasında menziller müeyyenleştiren odur. Allah onları yalnız hak, maksad için yarattı. O öz aye ve nişanelerini bilen bir deste için her tarafli, hem harici alemde hem de söz ile açıklayır. Şüphesiz
Gece ile gündüzün yetkelinde ve fesillere veya yerin mentegelerine uygun olarak onların her birinin uzun ve kısalığında ve Allah'ın planetler, melekler ve canlılar kimi göylerde ve bitkiler, heyvanlar, cinler ve insanlar kimi yerde yarattığında tekvalı olan bir deste için Allah'ın tövhid, azamet, güdret ve hikmetinden aye ve nişaneler vardır. İnnellezîne lâ yercûne liqâ Hakikaten bizim görüşümüze ümidi, ahiret alemine imanları olmayan ve dünya hayatına şad olarak ona ürey bağlayan, hemçinin bizim ayelerimizden, müşahede aleminin yaratılış ve azametli kitabın tertip edilmiş ayelerinden gafil olan kesler, onların kalacakları yer, kazandıklarının, kalpleriyle kazandıkları nalayık əqidelerin ve elleriyle kazandıkları günahların cezası olarak oddur. İnnellezîne âmenû ve amilussâlihâti yehdîhim rabbuhum bi-îmânihim tecrî min tahtihimul Şübhəsiz, iman gətirib, yaxşı işlər görən kəsləri, Rəbbi imanlarına görə öz yanına hidayət edər və ahirətdə, nimət dolu bağlarda, onların ağaclarının və saraylarının altından çaylar axar. Dəğvəhum fiyə وَآخِرُ دَعْوَاهُمْ أَنِ الْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ Onların oradaki duaları, Allah'ım, sen özün özünü bütün eyb ve nöksan sıfetlerden pak vesvettiğin kimi pak sandır. Oradaki salamları Allah tarafından meleklerle ve birbirleriyle salamlaşmaları salamdı. Ve bütün dualarının sonu hamd ve sana alemlerin Rabbi olan Allah'a mahsustu demekti. وَلَوْ يُعَجِّلُ اللَّهُ لِلنَّاسِ الشَّرَّ اسْتِعْجَالَهُمْ بِالْخَيْرِ لَقُضِيَ إِلَيْهِمْ أَجَلُهُمْ فَنَذَرُ الَّذِينَ
Eğer Allah insanlar üçün şerde, onların şer dualarının kabulunda veya pis emellerinin cezasında onların hayır istemekte, hayırlı dualarının kabulunda yahut güzel emellerinin mükafatında telestileri kimi telesseydi, şüphesiz onların ömürlerinin müddeti onun azabının nazil olması ile sona çatardı. Buna göre de bize kavuşacaklarına ümid var olmayan, meadı inkar eden kesleri boşlayarız ki, öz azgınlıklarında sergerdan kalsınlar. وَاِذَا مَسَّلِ الْاِنْسَانَ الضُّرُّ دعانا لجنبه أو قاعدا أو قائما فلما كشفنا عنه ضره مر كأن لم يدعنا كذلك زين للمسرفين ما كانوا يعملون. İnsana bir çetinlik ve ziyan yetişen zaman, bütün hallarda, böğrü üstte yatanda, oturanda, ayak üstte dua ederek bizi çağırır. Elə ki çətinlik və ziyanı ondan götürürük, bizi ona yetişən ziyanı uzaqlaşdırmaq üçün çağırmamış kimi çıxıb gedər. İsraf edənlərə etdikləri əməllər beləcə ziynətləndirilmişdir. وَلَقَدْ أَهْلَكْنَا الْقُرُونَ مِنْ قَبْلِكُمْ لَمَّا ظَلَمُوا وَجَاءَتْهُمْ رُسُلُهُمْ بِالْبَيِّنَاتِ وَمَا كَانُوا لِيُؤْمِنُوا كَذَلِكَ نَجْزِي الْقَوْمَ الْمُجْرِمِينَ Doğrudan da biz sizden önce müxtəlif əsirlərde bir-birinin ardınca gələn millətləri zülmederken ve peygamberlerinin onlara aydın deliller getirmelerine bakmayarak iman getirme niyetinde olmadıkları zaman helak ettik. Biz günahkarlar destesini böyle cezalandırırız. جعلناكم خلائف في الأرض من بعدهم لننظر كيف تعملون
Sonra cari imtihan kanununa uygun olarak nece reftar edeceğinize bakmak için sizi onların ardınca yeryüzünde canişin ettik. وَإِذَا تُتْلَى عَلَيْهِمْ آيَاتُنَا بَيِّنَاتٍ قَالَ الَّذِينَ لَا يَرْجُونَ لِقَاءَنَا ائْتِ بِقُرْآنٍ غَيْرِ هَذَا إن أتبع إلا ما يوحى إلي إني أخاف إن عصيت ربي عذاب يوم عظيم Bizim aydın ayelerimiz onlara okunan zaman, bize kavuşacaklarına ümidi olmayan, meadı inkar eden kesler, bundan başka bir Kur'an getir, ya onu değiştir, meselen onun bazı ayelerini ve surelerini çıkart, orada şirkin haramlığından, bütlerin pislenmesinden, kıyametten, murdarın ve kumarın haram olmasından bir şey olmasın diyenler. De, onun hamısını ya bazısını öz başıma değiştirmek mene yaraşmaz. Ve buna benim hakkım ve güdretim yoktur. Ben yalnız mene vahy edilen şeye tabi olurum. Şüphesiz eğer ben Rabbime karşı itaatsizliği etsem, böyük bir günün azabından korkuram. Kul lev şâ'a Allahu mâ televtuhu aleykum ve lâ edrâkum bih. فقد لبثت فيكم عمرا من قبله أفلا تعقلون De, eğer Allah isteseydi, ben onu size okumazdım. Ve o da sizi ondan haberdar etmezdi. Çünkü şüphesiz, ben onun nazil olmasından kabağ, sizin aranızda 40 illi bir ömür geçirmişem. Ders okumayıp, yazı yazmamışam. Ve hiçbir iddiamda olmayıp, birdenbire bu kitap dilimde seslenmiştir. Bile ise, hiç düşünmürsüz. فَمَنْ أَظْلَمُ مِمَّنِ افْتَرَى عَلَى اللَّهِ كَذِبًا أَوْ كَذَّبَ بِآيَاتِهِ إِنَّهُ لَا يُفْلِحُ Buna göre de kim Allah'a yalan yakandan
ya onun ayelerini tekzip edenden daha zalimdi. Hakikaten günahkarlar nicat tapmayacaklar. وَيَعْبُدُونَ مِنْ دُونِ اللَّهِ مَا لَا يَضُرُّهُمْ وَلَا يَنْفَعُهُمْ وَيَقُولُونَ هَؤُلَاءِ شُفَعَاؤُنَا عِنْدَ اللَّهِ. قُلْ أَتُنَبِّئُونَ اللَّهَ بِمَا لَا يَعْلَمُ فِي السَّمَاوَاتِ وَلَا فِي الْأَرْضِ سُبْحَانَهُ وَتَعَالَى عَمَّا يُشْرِكُونَ. Onlar Allah'ın yerine onlara ne bir zarar yetiren ne de bir menfaat veren şeylere ibadet edir ve bunlar Allah'ın yanında bizim şefaatçilerimizdi değiller. De, Allah'a ne göylerde ve ne de yerde duya haber olmayan bir şeyden haber verirsiniz. O, şerik koştukları şeyden pâç ve ucadır. وَمَا كَانَ النَّاسُ إِلَّا أُمَّةً وَاحِدَةً فَاخْتَلَفُوا وَلَوْلَا كَلِمَةٌ سَبَقَتْ مِنْ رَبِّكَ لَقُضِيَ بَيْنَهُمْ فِيمَا فِيهِ يَخْتَلِفُونَ. İnsanlar hilgetin evvelinde uzun müddet yalnız vahid ve ihtilafsız bir millet idiler. Beləliklə, dünya işlerinde ictimai münasibetlere göre, kitab nazil olduqdan sonra ise, ihtilaflarını aradan kaldırmak için, kitabın özü ile bağlı ihtilafa düştüler. Eğer əzəli elminde ve lövh-i məhfuzda, Rəbbindən bütün dəlil-sübutlar təqdim edilməmişdən əzab verməmək, ve delil sübutlar təqdim edildiğinden sonra da tələsməmə ibarəsində bir kəlam keçməsəydi, onların arasında mütləq ihtilaf etdikləri şey ibarəsində əməli surətdə hökm edilərdi. Bəqərə surəsinin 213. ayəsinə müraciət edin. وَيَقُولُونَ لَوْلَا فَقُلْ إِنَّمَا الْغَيْبُ لِلَّهِ فَانْتَظِرُوا إِنِّي مَعَكُمْ مِنَ الْمُنْتَظِرِينَ. Ne için Rabbi tarafından ona Salih'in devesi, Musa'nın əsası, mələyin gəlməsi kimi cemaati iman gətirməyə vadar edən bir möcüzə nazil olmayıb deyirlər. De, qeyb, pərdə arxasındakı işlər yalnız Allahın ixtiyarındadır və bəlkə də nazil etdi. Buna görə də gözləyin ki, mən də mütləq sizinlə birgə gözləyənlərdənəm.
وَإِذَا أَذَقْنَا النَّاسَ رَحْمَةً مِّن بَعْدِ ضَرَّاءَ مَسَّتْهُمْ إِذَا لَهُمْ مَكْرٌ فِي قل الله أسرع مكرا إن رسلنا يكتبون ما تمكرون İnsanlara onlara yetişmiş çetinlik ve eziyetten sonra bir merhamet ve rahatlık dadızdırdığımız, cahiliyet dövrünün nadanlık ve fakirliğinden sonra İslam ilm ve rifahı verdiğimiz zaman birden bizim ayelerimiz baresinde hiliye başlayırlar. Onları sehir, şiir ve efsane adlandırırlar. De, Allah'ın mekri daha tez yetişendi. Hakikaten bizim elçilerimiz ettiğiniz mekirleri yazırlar. وَالَّذِي يُسَيِّرُكُمْ فِي الْبَرِّ وَالْبَحْرِ حَتَّى إِذَا كُنْتُمْ فِي الْفُلْكِ وَجَرَيْنَ بِهِمْ بِرِيحٍ طَيِّبَةٍ وَفَرِحُوا بِهَا جَاءَتْهَا رِيحٌ عَاصِفٌ وجاءهم الموج من كل مكان وظنوا أنهم أحيط بهم دعوا الله Sizi guruda ve denizde gezdiren O'dur. Nihayet siz gemilerde olan ve gemiler öz sernişinlerini hoş ve mülayim bir küreğin vasıtasıyla hareket ettiren ve onlar ondan hoşhal oldukları zaman birden hemin gemilere şiddetli bir küley eser, denizin dalgası her taraftan onlara çırpılar ve onlar dalgaların ve belanın mühasiresinde olmalarına yakinlik ederler. O halda iman ve itikadda saf niyetle Allah'ı çağırırlar ki, eğer bizi bundan, bu tehlikeden kurtarsan, mütlak şükredenlerden olacağız. فَلَمَّا أَنْجَاهُمْ إِذَا هُمْ يَبْغُونَ فِي الْأَرْضِ بِغَيْرِ الْحَقِّ
Ya متاع الحياة الدنيا ثم إلينا مرجعكم فننبئكم بما كنتم تعملون Beləliklə, onlara nicat verən kimi, birdən görərsən ki, yer üzündə haqsız yerə zülm edirlər. Ey insanlar, şübhəsiz sizin zülmləriniz öz ziyanınızadır. Dünya həyatından azacıq bir bəhrə əldə edirsiniz, sonra dönüşünüz bizə tərəfdir. Beləliklə, sizi əməllərinizdən xəbərdar edəcəyik. إنما مثل الحياة الدنيا كماء أنزلناه من السماء كماء كذلك نفصل الآيات لقوم يتفكرون. Həqiqətən dünya həyatı göydən qar və yağış şəklində nazil etdiyimiz su kimidir ki, onun vasitəsilə insanların və heyvanların yedikləri yer bitkiləri bir-birinə qarışır. Nəhayət yer üzü öz gözəlliyini əldə etdiyi və zinətləndiyi, bu onun sakinləri özlərinin ona, ondan bəhrələnməyə qadir olduqlarını güman etdikləri zaman, birdən bizim əmrimiz gecə ya gündüz çağı, soyuq və ya isti, sel və ya da dolu şəklində gəlib ona çatır.
Beləliklə onları sanki dünən ayaq üstü olmamış kimi biçilmiş quru ot şəklinə salırıq. Biz öz qüdrət və qəzəb nişanələrimizi düşünən dəstək üçün yaradılış və təqdir kitabında belə ətraflı izah edirik. وَاللَّهُ يَدْعُو إِلَى دَارِ السَّلَامِ وَيَهْدِي مَنْ يَشَاءُ إِلَى صِرَاطٍ مُسْتَقِيمٍ Allah beşeriyeti Darussalama, fanilikdən uzaq cənnətə dəvət edir və ümumi hidayəti qəbul edənlərdən istədiyi şəxsi xüsusi marifdə doğru yola hidayət edir. وَلَا يَرْهَقُ وُجُوهَهُمْ قَتَرٌ وَلَا ذِلَّةٌ أُولَئِكَ أَصْحَابُ الْجَنَّةِ هُمْ فِيهَا Yaxşı işlər görən və yaxşılıq edənlər üçün nəzərdə tutulmuş gözəl mükafat və lütf yolu ilə olan əlavə artıq mükafat vardır və axirətdə onların üzlərini qara tüstü, zillət və xarlıq tozu örtməz. Onlar cənnət əhlidirlər, orada əbədi qalacaqlar. والذين كسبوا السيئات جزاء سيئة بمثلها وترهقهم ذلة ما لهم كأنما أغشيت وجوههم قطعا من الليل مظلما Günahlara mürtəkib olmuş kəslər üçün hər bir günahın cəzası günahdan artıq deyil, ilkin əvəz kimi onun misli qədərdir. Bu onların bütün vücudlarını zillət və xarlıq bürüyəcəkdir. Onları Allahın qəzəb və əzabından əsla qoruyan olmayacaqdır. Onların üzləri sanki zülmət gecənin parçaları ilə örtülmüşdür. Onlar od əhlidirlər ki, orada əbədi qalacaqlar. Və yəvmə nəhşuruhum cəmiyən thümmə nəqulu lilləzinə əşrəku məkənəkum əntum və فَزَيَّنَّا بَيْنَهُمْ
وقال شركاؤهم ما كنتم إيانا تعبدون Ve yada salın o günü ki onların hamısını kıyamet meydanında bir yere toplayacak, sonra Allah'a şerik koşanlara, siz ve şerikleriniz, büt ya gayri büt olmasından asılı olmayarak, her biriniz sorgu sual ve mühakime olunmak için, öz yerinizde durun diyeceğiz. Bileliyle, hemin gün hakikatleri aşkar etmeyle, onların birbirleriyle alakalarını keserik ve buna göre de onların şerikleri diyerler. Siz dünyada aslında bize ibadet etmirdiniz. Öz nefsi isteğlerinize ibadet edirdiniz. فَكَفَى بِاللّٰهِ شَهِيدًا بَيْنَنَا وَبَيْنَكُمْ اِنْ كُنَّا عَنْ عِبَادَتِكُمْ لَغَافِلِينَ Buna göre de bizimle sizin aranızda Allah'ın şahit olması kifayetti. Hakikaten biz sizin ibadetinizden habersiz idik. Ağıl sahiplerinin habersizliğinin sebebi onların itinasızlığı, bütlerin habersizliğinin sebebi ise idraçlarının olmamasıydı. هنالك تبلو كل نفس ما أسلفت وردوا إلى الله مولاهم الحق وَضَلَّ عَنْهُمْ مَا كَانُوا يَفْتَرُونَ Her bir kez dünyada kabağa gönderdiği emeli hemin gün ve orada yoklayacaktır. Onun değerinin ve evezinin miqdarından haberdar olacaktır. Ve hamı Allah'a, özünün hakiki Mevla ve başçısına taraf kaytarılacaktır. Cennete veya cehenneme yollanacaktır. Ve yalandan uydurdukları, yalandan Allah'ın şeriki hesap ettikleri şey, onların yanından yoka çıkacaktır. قُلْ مَنْ يَرْزُقُكُمْ مِنَ السَّمَاءِ وَالْأَرْضِ أَمَّنْ يَمْلِكُ السَّمْعَ وَالْأَبْصَارَ وَمَنْ يُخْرِجُ الْحَيَّ مِنَ وَمَنْ يُخْرِجُ الْحَيَّ مِنَ الْمَيِّتِ وَيُخْرِجُ الْمَيِّتَ مِنَ الْحَيِّ وَمَنْ يُدَبِّرُ الْأَمْرِ فَسَيَقُولُونَ اللَّهُ فَقُلْ أَفَلَا تَتَّقُونَ De, size göğden ve yerden kim ruzu verir? Veya sizin kulaklarınıza ve onların eşitme kabiliyetine ve sizin gözlerinize ve onların görme kabiliyetine kim hakimdi?
Ve dirini ölüden ve ölünü diriden kim çıkarır? Ve varlık aleminin bütün işlerini kim idare edir? Onlar derhal Allah diyerler. De, bele ise korkmursuz. فَذَٰلِكُمُ اللّٰهُ رَبُّكُمُ الْحَقُّ فَمَاذَا بَعْدَ الْحَقِّ إِلَّا الضَّلَالِ فَأَنَّا تُصْرَفُونَ Odur ki, sizin həqiqi Rəbbiniz həmin Allahdır. Və həqiqətdən sonra zəlalətdən başqa nə vardır? Belə isə necə və haraya döndərilirsiniz? Kəzəlikə haqqat kəlimətü Rabbikə aləl-ləzinə fəsəqû ənəhum lə yu'minun. Rəbbinin itaətsizlik etmiş kəslər barəsindəki qəti sözü belə gerçəkləşdi ki, onlar iman gətirməyəcəklər. Qul həl min şürəkə قُلِ اللَّهُ يَبْدَأُ الْخَلْقَ ثُمَّ يُعِيدُهُ فَأَنَّا تُؤْفَكُونَ De, sizin şeriklerinizden Allah'a şərik hesab etdiyiniz bütlərdən, məxluqatı əvvəlcə yaradan, sonra onları qaytaran bir kəs varmı? De, məxluqatı əvvəlcə yaradan, sonra onları qaytaran, öldürdüyüdən sonra qiyamətdə dirildən Allahdır. Belə isə, necə və haraya döndərilirsiniz? Qul həl min شركائكم من يهدي إلى الحق قل الله يهدي للحق أَفَمَنْ يَهْدِي إِلَى الْحَقِّ أَحَقُّ أَنْ يُتَّبَعَ أَمَّنْ لَا يَهْدِي إِلَّا أَنْ يُهْدَى فَمَا لَكُمْ كَيْفَ تَحْكُمُونَ De, sizin şeriklerinizden Hakk'a taraf hidayet eden bir kes var mı? De, Hakk'a taraf hidayet eden yalnız Allah'tı. O her bir varlığı hilgətindən öz təbi məqsədinə doğru hidayet edir və şəriət vasitəsilə doğru yola gətirilməyə layiq olan hər bir kəsi öz xeyirli məqsədinə doğru istiqamətləndirir. Belə isə, arxasınca gedilməyə haqqa tərəf hidayət edən kəs daha layiqdir, yoxsa hidayət edilməyincə
doğru yolu tapa bilmeyen kes, size ne olmuştur? Nece mühakime yürüdürsüz? وَمَا يَتَّبِعُ أَكْثَرُهُمْ إِلَّا ظَنَّا إِنَّ الظَّنَّ لَا يُغْنِي مِنَ الْحَقِّ شَيْئًا اِنَّ اللّٰهَ عَل۪يمٌ بِمَا يَفْعَلُونَ Onların çoğu, akide ve itikadlarında yalnız zenne ve gümana tabi olurlar. Halbuki şüphesiz zen ve güman hiçbir hakkın yerini tutmur. Hakikaten Allah onların ne ettiklerini bilendi. وَمَا كَانَ هَذَا الْقُرْآنُ أَنْ يُفْتَرَى مِنْ دُونِ اللَّهِ وَلَكِنْ تَصْدِيقَ الَّذِي بَيْنَ يَدَيْهِ وَلَكِنْ تَصْدِيقَ الَّذِي بَيْنَ يَدَيْهِ وَتَفْصِيلَ الْكِتَابِ لَا رَيْبَ فِيهِ مِنْ رَبِّ الْعَالَمِينَ Bu Kur'an Allah'tan gayrisi tarafından bir uydurma ve yalan değildir. Onun belli olması bir gayde olarak ve ağıl bakımından da gayri mümkündü. Lakin özünden evvelçilerin Tevrat ve İncil'in tasdikleyicisi ve her bir semavi kitabın şerhi ve etraflı izahıdır. Onda hiçbir şek şüphe yoktu ve alemlerin Rabbi tarafındandı. أَمْ يَقُولُونَ افْتَرَاهُ قُلْ فَأْتُوا بِسُورَةٍ مِثْلِهِ وَادْعُوا مَنِ اسْتَطَعْتُم مِّن دُونِ اللَّهِ إِن Yoksa bunu Kur'an'ı Muhammed yalandan düzeltmiştir değiller. De, beleyse eğer doğrusunuzsa, kelimenin fesihliği, mananın derinliği, müxtelif ilimleri ehate etmek ve geyb aleminden haber vermekte ona benzer bir sure getirin ve bu işte Allah'tan başka kimi bacarırsınızsa, kömeğe çağırın. Begere suresinin 23. ayesine müracaat edin. كذلك كذب الذين من قبلهم فانظر كيف كان عاقبة الظالمين
Onlar Kur'an'ı, onun mənasını bilərək təkzib etmədilər. Əksinə, elmini bilmədikləri və yuzumu, həqiqətlərinin aşkar olacağı gün, cahan şumul ədalət hökumətinin zahir olacağı və qiyamət günü hələ onlara gəlməmiş şeyi təkzib etdilər. Onlardan əvvəlkilər də öz peyğəmbərlərini belə təkzib etmişdilər. Buna görə də zalimlərin aqibətinin necə olduğuna bax. وَمِنْهُمْ مَنْ يُؤْمِنُ بِهِ وَمِنْهُمْ مَنْ لَا يُؤْمِنُ بِهِ وَرَبُّكَ أَعْلَمُ بِالْمُفْسِدِينَ. Və onlardan bəzisi ona iman gətirir. Fəsad törədənlərdən ibarət digər bəzisi isə iman gətirmirlər. Və sənin Rəbbin fəsad törədənlərin kimliyini daha yaxşı biləndir. Və in kəllabu kəfəqül. Əgər səni təkzib etdilərsə de, mənim əməlim mənə və sizin əməliniz sizə məxsusdur. Siz mənim etdiklərimdən uzaqsız və mən sizin etdiklərinizdən uzağam. Buna görə də mənə cihad əmri gələnə kimi qoyun qalsın. وَمِنْهُمْ مَنْ يَسْتَمِعُونَ إِلَيْكَ أَفَأَنْتَ تُسْمِعُ الصُّمَّ وَلَوْ كَانُوا لَا يَعْقِلُونَ. Onlardan Qur'an'a və sənə, sənin sözlərinə qulaq asanlar, lakin qəlblərinin qulaqları kar olanlar vardır. Belə olan halda, məyər sən karlara, hətta düşünməsələr belə, eşitdirəmi bilərsən? وَمِنْهُمْ مَنْ يَنْظُرُ إِلَيْهِ أَفَأَنْتَ تَهْدِي الْعُمْيَ وَلَوْ كَانُوا لَا يُبْصِرُونَ. Onların bəzisi sənə, sənin peyğəmbərlik dəlillərinə baxır, amma dərk etmək və ibrət götürməkdə kordular. Belə olan halda, məyər sən körləri, hətta görməsələr belə, hidayət edə bilərsən? İnna Allah la yuzlimun nəsə şeyən Şübhəsiz Allah insanlara, onları dünya çətinliklərinə
ve ahiret əzablarına düçar etməklə heç bir zülm etmir. Lakin insanlar həmin şeylərə səbəb olan əməlləri ilə özləri özlərinə zülm edirlər. وَيَوْمَ يَحْشُرُهُمْ كَأَن لَّمْ يَلْبَثُوا إِلَّا سَاعَةً مِّنَ النَّهَارِ يَتَعَارَفُونَ بَيْنَهُمْ قَدْ خَسِرَ الَّذِينَ كَذَّبُوا بِلِقَاءِ اللَّهِ وَمَا كَانُوا مُهْتَدِينَ. Ve yada sal o günü ki Allah onları dünyada ya berzeh aleminde sanki günün bir saati kadar kalmamışlar kimi, birbirlerine tanıştır verdikleri halda, kıyamet meydanında toplayacaktır. Hemin gün, Allah'a kavuşacaklarını tekzip edenler, mütlak ziyana uğruyublar ve onlar, hidayete kavuşanlardan değildirler. Eğer onlara vəd etdiklerimizin bəzisini, onların dünyevi cəzalarını sənə göstərsək, yaxud sənin ruhunu ondan qabaq alsaq, qəm yemə. Çünki onların ahirət cəzalarını görəcəksən, ona görə ki, onların dönüşü bizə tərəfdir. Sonra Allah onların etdiklerine şahiddir. وَلِكُلِّ أُمَّةٍ رَّسُولٌ فَإِذَا جَاءَ رَسُولُهُمْ قُضِيَ بَيْنَهُم بِالْقِسْطِ وَهُمْ لَا Her bir ümmet için tarih boyu Allah'ın ezeli elminde ve lövh-i mehfuzda bir peygamber vardır. Beləliklə, peygamberleri geldiğində onların aralarında ədalətlə, dünyada məntiq və dəlil sübutla, ahirətdə isə mükafat və cəza ilə hökm olunar və onlara zülm olunmaz. وَيَقُولُونَ مَتَى هَذَا الْوَعْدُ إِن كُنْتُمْ صَادِقِينَ. Ve onlar isteza ile diyerler, eğer doğrusunuzsa, dünya azabı yahut kıyametin gelmesi barədəki bu vəd, ne vaxt olacaqdır?
De, mən hətta öz barəmdə Allahın istədiyindən başqa bir ziyan və mənfəət ixtiyarına malik deyiləm, o ki qalmış sizin əzabınız yaxud qiyamətin gəlməsi ola. Hər bir ümmət və dəstənin Allahın əzəli elmində və onun lövh-i məhfuzunda müəyyən bir əcəli vardır ki, əcəlləri sona çatanda bir saat olsun belə gecikməzlər və əlbəttə bir saat qabağa da keçməzlər. Qul De, eğer onun əzabı size gece ya gündüz gelip çatsa, peşman olacaksınız. Belə isə, mənə xəbər verin ki, günahkarlar onun nəyinə tələsirlər. Məyər əzabın nazil olmasına tələsmək ağla uyğundur. Əzab gəldiydən və peşman olduqdan sonra onlara deyilər, ona əzab gəlib çatan zaman iman gətirdiniz, indi, halbuki onun gəlişinə tələsirdiniz. ثُمَّ قِيلَ لِلَّذِينَ ظَلَمُوا ذُوقُوا عَذَابَ الْخُلْدِ هَلْ تُجْزَوْنَ إِلَّا بِمَا كُنْتُمْ تَكْسِبُونَ Sonra qiyamət günü zülmedenlere deyiləcəkdir, dadın əbədi əzabı. Məgər küfür və itayətsizliyidən kəsb etdiyinizdən başqa bir şeyin müqabilində cəzalandırılırsınız? وَيَسْتَنْبِعُونَكَ أَحَقُّنُّهُ قُلْ اِي وَرَبِّي اِنَّهُ لَحَقٌّ وَمَا أَنْتُمْ بِمُعْجِزِينَ Ve senden, göresen o, kıyamet, savab və cəza haqdır, deyə xəbər alırlar. De, bəli, Rəbbimə and olsun ki, o haqdır və siz əsla aciz qoyan mənim Allahımın əzabından qaça bilən deyilsiniz. وَلَوْ أَنَّ لِكُلِّ نَفْسٍ
وهم لا يظلمون. Ve eğer zulmetmiş her bir şahs kıyamet günü yeryüzünde olan şeylerin hamısına sahip olsa, onu mütlak özüne feda eder ki azabdan nicat tapsın. Ve azabı gören zaman hecaletten öz peşmançılıklarını gizlederler. Onların arasında adaletle hükm olunar ve onlara zulmedilmez. Ela inne lillahi ma fis semawati vel ard. Ela أكثرهم لا يعلمون. Bilin ki hakikaten göylerde ve yerde olanların hamısı, onların özleri de dahil olmakla Allah'ın hakiki mülküdür. Çünkü yaratmak, korumak, idare etmek ve yok etmek, bunların hamısı onun istey ve iradesinden asılıdır. Bilin ki Allah'ın vədi mütləq haqdır ve lakin onların çoxu bilmirlər. Ve yuhyi ve yumitu ve ileyhi turcaun. Hayat ve ölüm kabiliyeti olan her bir varlığı dirilden ve öldüren odur. Ve ona taraf kaytarılacaksınız. Ya ey tarih boyu gelen bütün insanlar! Şüphesiz Rabbiniz tarafından sizin için bir öğüt nasihat, baştan başa öğüt nasihat olan bir kitap, sinelerde olan harab egideler ve rezil sifatlar için bir şefa ve müminler için bir hidayet ve merhamet gelmiştir. قل بفضل الله وبرحمته فبذلك فليفرحوا وخير مما يجمعون. De, Allah'ın lütf ve rahmetine, bəli, həmin lütf və rəhmətə sevinsinlər ki, o, onların yığdıqlarından daha yaxşıdır. Qul ərəəytum mə
أَمْ عَلَى اللَّهِ تَفْتَرُونَ De, mənə Allah'ın ruzi olarak size nazil ettiği ve sizin bir hissesini haram ve bir hissesini halal ettiğiniz şeyden haber verin. De, böyle bir bölge aparmağa size Allah icazə verib, yoksa Allah'a iftira yaxırsınız. Hökm çıxarmaq yalnız Allah'a məxsustur. Ondan başkasına yox. Maide suresinin 103. ayəsinə, eləcə də En'am suresinin 138 və 139. ayələrinə müraciət edin. وَمَا ظَنُّ الَّذِينَ يَفْتَرُونَ عَلَى اللَّهِ الْكَذِبَ يَوْمَ الْقِيَامَةِ إِنَّ اللَّهَ لَذُو فَضْلٍ عَلَى النَّاسِ وَلَكِنَّ أَكْثَرَهُمْ لَا يَشْكُرُونَ Allah'a karşı yalan uyduranların kıyamet günü barisinde gümanları nedir? İftiralarına ve şükrü terk etmelerine göre Əzabdan başka bir şey gözləyirlər. Həqiqətən Allah dünyada bütün insanlara qarşı lütf və mərhəmət sahibidir. Və lakin onların çoxu şükür etmirlər. وَمَا تَكُونُ فِي شَأْنٍ وَمَا تَتْلُو وَمَا يَعْزُبُ عَنْ رَبِّكَ مِنْ مِثْقَالِ ذَرَّةٍ فِي الْأَرْضِ وَلَا فِي السَّمَاءِ وَلَا أَصْغَرَ مِنْ ذَلِكَ وَلَا أَكْبَرَ إِلَّا فِي كِتَابٍ مُّبِينٍ Her hansı halda ve işte olsan, onun tarafından Kur'an'dan her hansı bir hisseni okusan ve boynunda ilahi vazife olan siz bendeler her ne iş görseniz, ona meşgul olduğunuz zaman biz orada hazır ve size şahidik. Ve ne yerde ve ne göyde zerre ağırlığı kadar da bir şey senin Rabbinin zat, güdret ve elminin ehatesinden gizli değildir. Ve ondan zerreden ne küçük ve ne büyük bir şey yoktu ki, aşkar kitabda eşyaların həqiqətlərinin əks olunduğu ve Allah dərgahına yakın olanların gözleri önünde aşkar olan bir lövhədə qeyd edilməmiş olsun. Ela inna awliya
Bilin ki, şübhəsiz Allah'ın dostları və yaxınları üçün ahirət aləmində nə bir qorxu var və onlar nə də qəmgin olarlar. الذين آمنوا وكانوا يتقون O kəslər ki iman gətirib həmişə günahlardan çəkinirdilər. لهم البشرى في الحياة لا تبديل لكلمات الله ذلك هو الفوز العظيم Onlar için dünya hayatında ve ahirette müjde vardır. Dünyada peyğəmbərlərin dili və qeybdən edilən ilhamlarla, ölüm zamanı mələklərlə və ahirətdə Allahın xitabı, mələklərlə görüş və həqiqətlərin aşkar olması ilə Allahın kəlamlarında, onun vədlərində heç bir dəyişkənlik yoxdur. Budur böyük uğur və qurtuluş. ولا يحزنك قولهم إن العزة لله جميعا هو السميع العليم Onların sözü səni kədərləndirməsin. Şübhəsiz, bütün qüdrət və qələbə Allahın əlindədir. Odur eşidən və bilən. Ələ Bilin ki, göylərdə olan hər bir kəsin və hər bir şeyin və yerdə olan hər bir kəsin və hər bir şeyin həqiqi sahibi Allahdır. Allahdan başqa şərikləri, bütləri çağıran kəslər nəyə tabi olurlar? Onlar zənn və gümandan başqa bir şeyə tabi olmurlar və onlar yalnız ehtimal edir. Və yalan söylüyürlər. لا آيات
Geceni sizin dincelmeyiniz için yaradan ve gündüzü işle ve çalışmakla meşgul olmağınız için aydınlık eden O'dur. Hakikaten bunda, bu yaratılış ve idare etmede eşiden bir deste için O'nun güdret, hikmet ve rahmetinden nişaneler vardır. لَهُ مَا فِي السَّمَاوَاتِ وَمَا فِي الْأَرْضِ إِنْ عِنْدَكُمْ مِنْ سُلْطَانٍ بِهَذَا أتقولون على الله ما لا تعلمون. Müşrikler dediler, Allah özüne evlad götürmüştür. O paçtır, o ihtiyaçsızdır. Göylerde ve yerde olanlar ona mahsustur. Sizin elinizde bu iddianı ispat etmek için hiçbir delil yoktur. Bilmediğiniz bir şeyi Allah'a nispet verirsiniz. De, şüphesiz Allah'a karşı yalan uyduranlar nicat tapmazlar. Onların bu iftiradan kazançları dünyada biraz behrelenmeydi. Sonra ise onların gaydışı bize terefti. Onda onlara küfrettikleri şeyin cezası olarak şiddetli azab dadıracağız. وَاتْلُ عَلَيْهِمْ نَبَأَ نُوحٍ إِذْ قَالَ لِقَوْمِهِ يَا قَوْمِ إِنْ كَانَ كَبُرَ عَلَيْكُمْ مَقَامِي وَتَذْكِيرِي بِآيَاتِ فَعَلَى اللَّهِ تَوَكَّلْتُ فَأَجْمِعُوا أَمْرَكُمْ وَشُرَكَاءَكُمْ ثُمَّ لَا يَكُنْ أَمْرُكُمْ عَلَيْكُمْ غُمَّةً ۖ
Ve onlara Nuh'un hikayetini oku. O zaman o öz gövmüne demişti: Ey benim gövmüm! Eğer benim sizin aranızda kalmağım veya peygamberlik işleriyle meşgul olmağım ve Allah'ın nişanelerini yada salmağım size ağır gelirse, buna göre de beni öldürmek ya sürgün etmek istiyorsunuzsa, mən Allah'a tevekkül ettim. Buna göre de siz şeriklerinizle, size kömək edeceklerini sandığınız bütlerle birce öz işinizde bir karara gelin ki işiniz size məchul ve örtülü kalmasın. O zaman benim işimi bitirin ve mene hiçbir mühlet vermeyin. فَإِن تَوَلَّيْتُمْ فَمَا سَأَلْتُكُمْ مِنْ أَجْرٍ إِنْ أَجْرِيَ إِلَّا عَلَى اللَّهِ وَأُمِرْتُ أَنْ أَكُونَ مِنَ الْمُسْلِمِينَ Buna göre de eğer benim davetimden üz döndürseniz bu düzgün değildir. Çünkü ben ki sizden bir muzd istememişim. Benim muzdum yalnız Allah'ın öhdəsinədir ve mene onun emirlerine teslim olanlardan olmak emredilmiştir. Beləliklə onu təksib etdilər. Biz də ona və gəmidə onunla birgə olanlara o böyük tarixi tufandan nicat verdik və onları həlak olanların canişinləri etdik. Və bizim ayə və nişanələrimizi təksib edənləri suda batırdıq. Buna görə də qorxudulmuşların aqibətinin necə olduğuna bax. ثم بعثنا من بعده رسلا إلى قومهم فجاءوهم بالبينات فَمَا كَانُوا لِيُؤْمِنُوا بِمَا كَذَّبُوا بِهِ مِنْ قَبْلِ
كَذَلِكَ نَطْبَعُ عَلَى قُلُوبِ الْمُعْتَدِينَ. Sonra onun, Nuh'un ardınca Hud, Salih ve Lut kimi peygamberleri öz gövmlerine gönderdik. Beləliklə onlar üçün tövhidin ve öz peygamberliklerinin ispatında aydın deliller getirdiler. Velakin onlar özlerinin ya atalarının bundan qabaq təksib etdikleri şeyə iman getiren değildiler. Biz həddini aşanların qəlblərinə belə bədbəxtlik möhürü vururuq. Sonra onların ardınca Musa ve Harun'u öz ayelerimiz ve 9 delilimiz ile Firavun'un ve onun gövmünün başçılarının yanına gönderdik. Beləliklə onlar təkəbbür və itaətsizlik göstərdilər və onlar günahkar bir dəstə idilər. Beləliklə, elə ki bizim tərəfimizdən onlara haqq, Musanın dəlilləri və möcüzələri gəldi, dedilər, şübhəsiz bu, açıq aydın bir cadudur. قال موسى أتقولون للحق لما جاءكم أسحر هذا ولا يفلح الساحرون. Musa dedi, Hak, Allah'ın möcüzeleri size geldiği zaman ona cadu deyirsiz. Meğer bu növ möcüzeler cadudur. Halbuki cadugarlar nicat tapmazlar. Dediler, gelmisen ki bizi atalarımızın yolundan döndüresen ve bu vilayette böylük ve başçılık siz iki nefere məxsus olsun. Bu qətiyyən ola bilmez ve biz asla size iman getiren değilik. Bikulli sahirin alim.
Ve Firon dedi, bütün bilikli ve sehir fenninde meharetli cadugarları benim yanıma getirin. Beləliklə, elə ki cadugərlər, cadu alətləri ilə gəldilər, Musa onlara dedi, atacağınız şeyləri atın. Beləliklə, elə ki attılar, cadularını göstərdilər. Musa dedi, sizin meydana gətirdiyiniz şey sehirdi. Şübhəsiz, Allah tezliklə onu puça çıxaracaqdır. Həqiqətən Allah, fəsad törədənlərin işini qaydasına salmaz. Və günahkarlara xoş gəlməsə belə, Allah haqqı öz kəlimələri ilə lövdə qeydə almaqla və öz iradəsi ilə həyata keçirməklə sabit və bərqərar edəcəkdir. Beləliklə, Musaya onun qövmünün, Firon və qövmlərinin böyüklərinin onlara əzab verməsindən qorxan övladlarından, onun qövmünün zəif vəziyyətdə saxlanılan təbəqəsindən başqa heç kəs iman gətirmədi. Və əlbəttə, Firon özünü yer üzündə olduqca uca tutardı, təkəbbür göstərərdi və həddi aşanlardan idi. Onun təkəbbürdə həddini aşmasının nümunəsi, Allahlıq iddiası etməsi, qətildə həddini aşmasının nümunəsi, uşaqları öldürməsi və zülmdə həddini aşmasının nümunəsi, insanlara müxtəlif işkəncələr verməsi idi. Müslümanlar.
Musa dedi, ey mənim qövmüm, əgər Allaha iman gətirmişsinizsə və ona təslimsinizsə, onda yalnız ona təvəkkül edin. Dediler, biz yalnız Allah'a tevekkül ettik. Ey Rabbimiz, bizi zalimlerin işkencesine maruz koyma veya onların güdretinin sınav vasitesi etme. Ve neccina bi rahmetike minel kavmil kafirin. Ve öz rahmetinle bizi kafirlerin gövmünün hakimiyetinden kurtar. Ve evhayna ila Musa ve ahihi en tebevve li kavmikuma bi Misra buyutan ve cealu. وَجَعَلُوا بُيُوتَكُمْ قِبْلَةً وَأَقِيمُوا الصَّلَاةَ وَبَشِّرِ الْمُؤْمِنِينَ. Musa'ya ve onun kardeşine Harun'a vəhyetdik ki, gövmünüz üçün səhrada yaşamaq əvəzinə Misirdə, Firavunun hökumətinin mərkəzində evlər hazırlayın. Öz evlərinizi üz-üzə tikin və namaz qılın. Və ey Musa, möminlərə qələbə müjdəsi ver. وَقَالَ مُوسَى Musa Fironçuların iman getirmesinden naümid olduğundan sonra dedi, ey Rabbimiz, sen Firavuna ve onun gövmünün başçılarına dünya hayatında bolluca ziynet ve çoklu mallar verdin ki, ey Rabbimiz, nihayet bendelerini senin yolundan azdırsınlar. Ey Rabbimiz, onların mallarını mahvet və qəlblərini sərtləşdir ki, ağrılı əzabı görənə kimi iman gətirməsinlər. Və Harun Musanın nifrininə amin deyirdi. Qala qad ucibən dəğvətukuma
فَاسْتَقِيمَا وَلَا تَتَّبِعَا Allah buyurdu, siz iki nəfərin duası mütləq qəbul olundu. Buna görə də boynunuza qoyulmuş ilahi vəzifənin çatdırılmasında möhkəm və mətin olun və əsla bilməyənlərin yolu ilə getməyin. Və İsrail övladlarını dənizdən, Nil çayından keçirtdik. Firon və ordusu onları zülm və düşmənçilik üzündən təqib etdilər. Nəhayət o, boğulmaq halına gəlib çatanda dedi, İsrail övladlarının iman gətirdiyindən başqa bir tanrının olmamasına iman gətirdim və mən təslim olanlardanam. Ona deyildi, indimi ki tövbənin vaxtı keçmişdir. Halbuki bundan qabaq itaətsizlik etdin və fəsad törədənlərdən idin. Fəl-yəvmə nünəccikə bibədənikə litəkunə limən xalfəkə əyəh. وَإِنَّ كَثِيرًا مِنَ النَّاسِ عَنْ آيَاتِنَا لَغَافِلُونَ Beləliklə, bugün səni cansız bədəninlə birgə qutarıb, dəniz sahəlinin uca bir yerinə atacağıq ki, səndən sonra gələnlərə Allahın qüdrəti və batil qüdrətlərin zilləti barədə bir nişanə olasan. Doğrudan da insanların çoxu bizim nişanələrimizdən qafildilər. وَلَقَدْ بَوَّأْنَا بَنِي وَرَزَقْنَاهُمْ مِنَ الطَّيِّبَاتِ
الطيبات فما اختلفوا حتى جاءهم العلم إن ربك يقضي بينهم يوم القيامة فيما كانوا فيه يختلفون Hakikaten İsrail evlatlarını düz ve üreye yatan bir yerde, Şam'da ve Beytül Mügeddes'te yerleştirdik ve onlara pak ruziler verdik. Sonra onlar din işlerinde ihtilafa düştüler. Onlar yalnız Tevrat'taki mariflerden onlara ilm hasil olan zaman ihtilaf ettiler. Şüphesiz senin Rabbin kıyamet günü onların arasında ihtilaf ettikleri şey barisinde hüküm çıkaracaktır. لقد جاءك الحق من ربك فلا تكونن من الممترين Böylelikle, mesela, eğer dini mariften sana nazil ettiğimizden şek ve tereddüddesense, onda senden önce semavi kitap okuyanlardan sorur. Şüphesiz hak sana Rabbin tarafından gelmiştir. Buna göre de asla şüphe edenlerden olma. وَلَا تَكُونَنَّ مِنَ الَّذِينَ كَذَّبُوا بِآيَاتِ اللَّهِ فَتَكُونَ مِنَ الْخَاسِرِينَ وَأَسْلَى Allah'ın ayelerini tekzip edenlerden olma ki, ziyana uğrayanlardan olarsan. İnnellezîne hakkat aleyhim kelimetu rabbike la yu'minûn. Hakikaten barelerinde Rabbinin kelamı katileşmiş kestler, Allah'ın ezeli ilmine esasen küfür ve bedbehliği seçecekleri malum olanlar iman getirmeyecekler. وَلَوْ جَاءَ Onlara bütün nişaneler ve mucizeler gelse bile, ağrılı azabı görene kimi iman getirmeyecekler. فَنَفَعَهَا إِيمَانُهَا
Bəs nə üçün Yunusun qövmündən başqa heç bir toplum olmadı ki, vaxtı keçəndən sonra iman gətirsin və imanı ona fayda versin? Elə ki onlar Yunusun qövmü iman gətirdilər, rüsvayedici və alçaldıcı əzabı dünya həyatında onlardan götürdük və onları müəyyən bir müddətə qədər həyat nemətindən bəhrələndirdik. وَلَوْ شَاءَ رَبُّكَ لَآمَنَ مَنْ فِي الْأَرْضِ كُلُّهُمْ جَمِيعًا أَفَأَنْتَ تُكْرِهُ النَّاسَ يَكُونُ مُؤْمِنِينَ وَأَيَّر سَنِن رَبِّن yaradılış iradəsi ilə istəsəydi yer üzündə olanların hamısı mütləq bütünlüklə məcburi surətdə iman gətirərdilər. Lakin Allah məcburiyyət olmadan iman gətirilməsini buyurmuşdur. Yoxsa sən cemaatı zorla mümin olmağa məcbur edəcəksən. وَمَا كَانَ لِنَفْسٍ أَن تُؤْمِنَ إِلَّا بِإِذْنِ وَيَجْعَلُ الرِّجْسَ عَلَى الَّذِينَ لَا يَعْقِلُونَ Ve heç kəs Allah'ın izni ve köməyi, onun əqli ve nəqli hidayəti olmadan iman gətirə bilməz. Ve bu, ağıl baxımından da mümkün deyildir. Allah murdarlığı, azğınlığı bütün dəlil sübutlar təqdim edildikdən sonra düşünməyən kəslərin üzərinə qoyur. وَمَا تُغْنِي الْآيَاتُ وَالنُّذُرُ عَنْ قَوْمٍ لَا يُؤْمِنُونَ De, göylerde ve yerde yaradılışın ne cür heyretamiz garibeliklerinin olmasına bakın. Lakin nişaneler ve öğütler İman gətirməyən dəstiyə əsla fayda vermir və qəflət və zəlaləti onlardan uzaqlaşdırmır. قُلْ فَانْتَظِرُوا إِنِّي مَعَكُمْ مِنَ الْمُنْتَظِرِينَ Belə olan halda, məyər onlar özlərindən qabaq gəlib keçənlərin əzab günləri kimi bir gün, zəhərli küləy, daş yağmuru, yandırıcı ildırım və öldürücü bağırtı gözləyirlər? De, gözləyin, həqiqətən mən də sizinlə gözləyənlərdənəm. Thummen unəcci usulənə vəl-ləzinə əmənu
كَذَلِكَ حَقًّا عَلَيْنَا نُنْجِي الْمُؤْمِنِينَ. Sonra bela nazil olan zaman elçilerimize ve iman getirenlere nicat veririk. Bütün esir ve mühitlerde müminlere bu cür öhdemize götürdüğümüz kimi nicat veririk. Kul ya eyyuhen nasu in kuntum fi şekkim فَلَا أَعْبُدُ الَّذِينَ تَعْبُدُونَ مِنْ دُونِ اللَّهِ وَلَكِنْ أَعْبُدُ اللَّهَ الَّذِي يَتَوَفَّاكُمْ. وَأُمِرْتُ أَنْ أَكُونَ مِنَ الْمُؤْمِنِينَ. De, ey insanlar, eğer benim dinimin düz veya sehv olması barisinde şek şüphedesinizse, onda bilin ki, ben sizin Allah'ın yerine ibadet ettiklerinize bütlere ibadet etmirem ve lakin sizin hamınızın canını alan Allah'a ibadet edirem ve mene müminlerden olmak emredilmiştir. Ve en akim vecehke liddini hanifen. Ve mene bütün dikkatini hak olan bu düzgün dine doğru çevir ve asla müşriklerden olma diye emrolunmuştur. Ola! Ve Allah'tan başka sana fayda vermeyen ve ziyan yetirmeyen şeyi Allah kimi çağırma ki eğer böyle etsen onda mütlak zalimlerden olacaksın. وَإِنْ يَمْسَسْكَ اللَّهُ بِضُرٍّ فَلَا كَاشِفَ لَهُ إِلَّا هُوَ وَإِنْ يُرِدْكَ بِخَيْرٍ فَلَا رَادَّ
يُصِيبُ بِهِ مَنْ يَشَاءُ مِنْ عِبَادِهِ وَهُوَ الْغَفُورُ الرَّحِيمُ. وَاَيَرْ اللّٰهِ yaradılış aleminin tələbinə uyğun olaraq, yaxud şəriyyətlə müəyyənləşdirdiyi cəzaya görə sənə xəstəlik, yoxsulluq, ziddiyyət və müharibədə məğlubiyyət kimi bir ziyan yetirsə, onu ondan başqa aradan qaldıran olmaz. Və əgər sənin üçün bir yaxşılıq istəsə, onun fəzlini əsla dəf edən olmaz. O öz xeyrini bəndələrindən istədiyinə yetirər. O çox bağışlayan və mehribandır. Qul ya eyyuhən nasu qad jəəkumul haqqu min rabbikum. فَمَنِ اهْتَدَى فَإِنَّمَا يَهْتَدِي لِنَفْسِهِ وَمَنْ ضَلَّ فَإِنَّمَا يَضِلُّ عَلَيْهَا وَمَا De, ey insanlar, şüphesiz hak, Kur'an ve İslam dini size Rabbiniz tarafından gelmiştir. Belirlikle kim doğru yola gelse, hakikaten öz hayrine doğru yola gelir. Ve kim azsa, mütlak öz ziyanına hazır. Ve ben sizin işlerinizin gözetçi ve vekili değilim. واتبع ما يوحى إليك واصبر حتى يحكم الله وهو خير الحاكمين. Sənə vəhy yolunana tabi ol və dəvət vəzifəsinin yerinə yetirilməsində Allah səni inkar edənlərlə sənin aranda hökm çıxarana kimi səbr et. O hökm çıxaranların ən yaxşısıdır.